Her birinizi salamlayıram. Bugün sizinle mən Sumqayıt Dövlət Universitetinin Ekologiya Kafedrasının dosenti Əhmədova Rəhliyə Rıza qızıdır. Fənimiz ekologiya, növbəti mövzumuz isə ətraf mühitin çirklənməsi və əsas çirkləndirici mənbələrdir. Çirklənmə dedikdə nə nəzərdə tuturuq? Ekosistemə yad olan maddə, enerji və birləşmələrin ətraf mühitə, yəni atmosferə, hidrosferə, litosferə atılması nəticəsində mühit amillərinin, fiziki parametrlərinin, kimyəvi xassələri və daxili qanunauyğunluqların pozulmasına çirklənmə deyilir. Ətraf mühitin çirklənməsi dedikdə, həmin ekoloji sistemə uyğun olmayan canlı və cansız qarışıqların daxil olması, fiziki və struktur dəyişkənliyi, maddələrin dövranı və mübadiləsinin pozulması, həmin ekosistemin dağılması başa düşülür. Belə ki, ətraf mühitin təbii, yəni təbii proseslər nəticəsində və antropogen insan fəaliyyəti nəticəsində çirklənməsi mövcuddur. Təbii mənbələrə aşağıdakıları misal göstərmək olar. Vulkan və kosmik mənşəli tozlar, yer səthindən ayrılan tozlar, dəniz duzlarının hissələri, duman, meşə və səhralarda baş vermiş yanğınların tüstüləri, vulkan mənşəli qazlar, sonra bitki heyvanat aləmi və mikrobioloji mənşəli maddələri aid etmək olar. Təbii mənşəli atmosfer çirklənməsi fon səviyyəsi adlanır və zamandan asılı olaraq dəyişir. İnsanın təsərrüfat fəaliyyəti nəticəsində biosferə birbaşa və dolayı yolla təsiri antropogen təsir adlanır. Antropogen təsir gücünə görə yalnız geoloji proseslə, miqyasına görə isə biosferdə baş verən maddələr və enerji dövranı ilə müqayisə edilə bilər. Antropogen çirklənmə mənbələri əsasən aşağıdakılardır. Bura ümumiyyətlə energetika sənayesi, yəni konkret desək istilik energetikasıdır, qara və əlvan metallurgiya, neft və neft kimya istehsal sahələri, avtonəqliyyat, tinkli materiallar istehsalı, kimya sənayesi və s. Deməli, bunlar hamısı birlikdə ətraf mühiti çirkləndirən bu mənbələr və digərlərdir. Ətraf mühiti çirkləndirici maddələr isə əsasən aşağıdakılardır. Məsələn, dəm qazı, karbon 2 oksid, karbon 4 oksid və yaxud karbon qazı, azot oksidləri, amoniak, hidrogen sulfid, kükürd oksidləri və s. Burada tullantılar əmələ gəldikdə bunlara ilkin və ikinci tullantılar adlandırılır. İlkin tullantılar dedikdə bunlar təbii resursların mənimsənilməsi nəticəsində istifadə tapılmayan, yəni biosfer məhsullarını birbaşa biosfer məhsullarının birbaşa qalıqlarından ibarətdir. Təbii resursların emalı, işlənməsi və istifadəsi nəticəsində yaranan tullantılar isə ikinci tullantılar adlanır. Yəni, ətraf mühitin çirklənməsinə səbəb olurlar. Biosferin təkrar, yəni ikinci tullantılarla çirklənməsi daha ağır fəsadlar verir. Ətraf mühitin çirklənməsində iri sənaye şəhərlərin mühüm rolu vardır ki, bu şəhərlərin özünə məxsus ekoloji problemləri mövcuddur. Belə ki, ətraf mühiti çirkləndirən əsas mənbələr xüsusən sənayedir, energetika və nəqliyyat vasitəsi əsasən iri şəhərlərdə cəmləşirlər. Əsas ekoloji problemlərdə şəhərin həyat fəaliyyətinin təchizatı və onun nəticələri ilə birbaşa bağlıdır. Məsələn, şəhər əhalisinin ərzaq, su və digər təchizat problemləri ilə yanaşı məişət tullantıları da ekoloji problemə səbəb olur. Ətraf mühitin məişət tullantıları ilə çirkləndirilməsi cəmiyyəti narahat edən ekoloji problemlərdən biri və yaxud birincilər sırasında dayanır. Biosferi çirkləndirən mənbələr müxtəlif olduğu kimi, məsələn, sənaye dediyi energetika, nəqliyyat, məişət tullantıları, kənd təsərrüfatı və s. Bu çirkləndiricilərin də tərkibi olduqca müxtəlifdir. Məsələn, kimyəvi maddələr, ağır metallar, elektromaqnit və radioaktiv şualanma, bərk tullantılar və s. digər bu kimi tullantılar mövcuddur. Ətraf mühitin çirklənmə yolu, çirkləndiricilərin növləri, miqdarı və mənbələri çox müxtəlifdir. Çirkləndiricilər bir qayda olaraq qaz tipli tullantılar, kir kapsulları, şlak, şlam və kül şəklində olan maddələrdir.
Əgər hər hansı bir tullantı nisbətən təmiz kimyəvi birləşmə yaradırsa, onda onu istehsalatda əlavə məhsul. Bəzən də texnoloji proseslərdə buna yan məhsul da deyirlər. Məsələn, texnoloji proseslərdə bu və ya başqa istehsalatda istifadəsi və ya dəyişdirilməsi mümkün olan tullantıları ikinci material ehtiyatları adlandırırlar. Yəni, hər hansı bir istehsalatın tullantısı digər bir istehsalatın xammalı rolunu oynayır. Bu da deyək ki, belə tullantısız texnologiya və yaxud da tullantılardan tam maksimal istifadə deməkdir. Hal-hazırda da çalışmaq lazımdır ki, bu prinsipə əməl olunsun. Şlak və şlam yığımlarında atmosferdə davam edən, istifadə olunmayan tullantılar potensial ikinci material adlanırlar. Onların sərfəli və səmərəli emal üsullarından yaratmaq və yenidən emal etmək üçün onların fiziki, kimyavi və toksik xassələrini bilmək lazımdır. Ətraf bütünçikləndiricilərin təsnifatına baxaq. Ətraf bütünçikləndiricilərin təsnifatı dedikdə, burada bir neçə xüsusiyyətinə görə, məsələn, mənşəyinə görə. Mənşəyinə görə çirklənmə təbii və antropogen olur dediyimiz kimi, təbii hadisələrə, vulkan püskürmələri, sel hadisələri, meteoritlərin, atmosferin, yerin yaxın təbəqələrinə daxil olması, meşə yanğınları və s. bunlara misal göstərmək olar. Antropogen isə insanın təsərrüfat fəaliyyəti nəticəsində baş verən çirklənmələrdir. Obyektinə görə suyun, atmosferin və təbii landşaftın çirklənməsi mövcuddur. Miqyasına görə isə, yəni bunun tullantıların əhatə etdiyi əraziyə görə deyək də, miqyasına görə, yəni bir neçə yerə bölünür. Məsələn, bunlar lokaldır, regionaldır, transsərhəddir, qlobaldır və s. Bunlar, məsələn, bir-bir bunları nəzərdən keçirdik. Məsələn, Tokyo lokal. Lokal dedikdə, kiçik əraziləri əhatə etməklə məhdud yerli xarakter daşıyır. Regionalda isə ölkə daxilində ərazinin hər hansı sahəsini əhatə edir. Transsərhəd ilə adından bəlli olduğu kimi bir neçə ölkənin ərazisini əhatə edir. Məsələn, Kür çayının, Xəzər dənizinin çirklənməsini buna misal göstərmək olar. Sonra gəlir qlobal. Qlobal ölkələr çərçivəsindən kənara çıxaraq bütün sivilizasiya üçün təhlükə yaradır. Məsələn, dünya okeanının çirklənməsi, azon təbəqəsinin deqradasiya uğraması və s. buna misal göstərmək olar. Sonra isə miqyasına görə artıq biz dedik, çirklənmə yaranma mənbələrinə görə və növünə görə fiziki, kimyəvi, bioloji və biotik ola bilər. Fiziki çirklənməyə mexaniki, toz, bərk hissəcikləri, radioaktiv şualanma və izotoplar, elektromaqnit dalğaları, o cümlədən radio dalğaları, səs-küy, müxtəlif yüksək səslər və aşağı tezlikli dalğalar, Tibet və termik çirklənmə, məsələn, isti hava tullantıları və s.-ni aid etmək olar. Biz kimyəvi çirklənməyə nəhayət nəzər salaq. Kimyəvi çirklənmə dedikdə, kimyəvi maddələrin, o cümlədən qaz tullantıların və aerozolların təsirindən ətraf bütünçikləşməsi baş verir. Ətraf bütün kimyəvi çirkləndiricilərin əsasını karbon qazları, azot oksidləri, kükürd oksidləri, karbohidrogenlər, aldehidlər, ağır metallar, metal üzvü birləşmələr, neft tullantıları, pestisidlər, toz, radioaktiv izotoplar və s. aid edilir. Eləcə də təhlükəli birləşmələrə yüksək mutagen, kanserogen təsirə malik olan dioksin birləşmələrinə aid etmək olar. Dioksin bioakumulyasiya qabiliyyətinə malik olduğuna görə uzun müddət insan orqanizmində dəyişiklik yaradır və o da irsi olaraq ötürülür. Bioloji çirklənməyə baxaq. Sonra bioloji sistemi ekosistemə uyğun gəlməyən insan orqanizminə və onun təsərrüfat fəaliyyətinə mənfi təsir göstərən xoşa gəlməz müxtəlif növ mikroorqanizmlər, bakteriyalar, viruslar, göbələklər bura daxil olmasıdır. Biotik çirklənmə isə insan nöqteyi nəzərindən
Deməli, mühitdə, torpaqda, suda, havada bir sıra biogen növlərin artıqlığı və ya həmin ərazidə yeni növlərin yaranması deməkdir. Bu çirklənmə növünün əsas mənbələri mineral və üzü gübrələrin su hövzələrinə yoyulması, mühitdə natəmizliyin, çöküntülərin, ölmüş mikroorqanizmlərin toplanması, mühitdə süni sintetik üzü birləşmələrin daxil olması nəticəsində biotik çirklənmə baş verir. Sulandıların təsnifatına bir neçə növü mövcuddur. Bunlardan aqreqat halına görə, kimyəvi tərkibinə görə, dispersiyinə görə aqreqat halı dedikdə bərk, maye və qaz sulantılar nəzərdə tutulur. Kimyəvi tərkibinə görə isə turşular, qələblər, müxtəlif duzlar, üzü birləşmələr, nitratlar, aldehidlər, karbogenlər və s. Bir çox hallarda tullantılar üzü və qeyri-üzü maddələrin qarışığı şəklində olurlar. Dispersliyinə görə isə əsil kolloid və kobud dispers suspensiyalar, aerozollar, sistemlər şəklində olur. Toksikliyinə görə toksik olmayan, məsələn, zəhərli olmayan natrium sulfatı, natrium xloridi, natrium karbonat, kalsi xlorid və s. maddələr toksik olmayanlardır. Yüksək toksik xassiyyə malik olanlar isə kalium siyanitdir, civə nitratdır, dəm qazıdır, azondur, kadmiumdur, nitrometandır, fenoldur və metanol kimi tullantılar yüksək toksik xassiyyə malikdir. Çirkləndiricisi ətraf mühit çirkləndirmə biləcək miqdarda olan istənilən fiziki və kimyəvi maddə və ya bioloji növ, virus, mikroorqanizmlər ola bilər. Çirkləndiricilər davamlı parçalanmayan, yəni tədricən parçalanan şüşə, fenol birləşmələri və s. və davamsız, yəni tez parçalananlar, yəni nitratlar, məişət suları, üzü maddələr, bioloji proseslərin təsiri nəticəsində parçalanan maddələr olmaqla iki yerə bölünürlər. İstilik energetikasının ətraf mühitə təsiri. İndi biz, belə deyək, ayrı-ayrı mənbələrin, bir neçə mənbənin ətraf mühitə çirkləndirici xüsusiyyətlərindən, ayrı-ayrı mənbələrin ətraf mühitə mənfi təsirindən danışaq. Həmin müəssisələrdən biri istilik energetikasının ətraf mühitə təsiridir. Biz yuxarıda da göstərdik ki, energetika sənayesi ətraf mühiti çirkləndirən əsas sahələrdən biridir. Yəni, energetika bütün sənaye sahələrinin, nəqliyyatın, məişət və kənd təsərrüfatının, inkişafının əsas istiqamət verici faktoru, əmək məhsuldarlığının və əhalinin rolunu yüksəltməyin əsası sayılır. Yəni, energetika olmadan heç bir inkişaf, heç bir sivilizasiya demək olar ki, olmaz. Energetika müəssisələrinin ətraf mühitin çirklənməsində payı olduqca böyükdür. Enerji qurğularının növündən asılı olaraq onların təsiri müxtəlif olur. Belə ki, istehsalın, nəqliyyat texnikanın elektrikləşdirilməsi və avtomatlaşdırılması energetika və digər sahələrdə gələcəkdə yüksələn xətt üzrə dəyişkənliklər mühüm əhəmiyyət kəsb edir ki, bu isə öz növbəsində elmi texniki tərəqqi üçün çox vacibdir. Respublikamızda elektrik enerjisi üzü yanacaqlarla işləyən istilik elektrik və hidroelektrik stansiyalarda hasil edilməklə enerji sisteminin qoyulmuş gücü, belə deyək, 5700 megavat təşkil edir və bu adam başına düşən elektrik enerjisi miqdarına görə Respublikamız dünya ölkələri içərisində ən qabaqcıl dövlətlərdən biri hesab edilir. Yəni, enerji sisteminin digər xüsusiyyətləri isə elektrik enerjisinin əsas hissəsinin harbisa 90%-ə yaxının istilik elektrik stansiyalarının yeslərin payına düşməsidir. Gələcəkdə elektrik enerji hasilinin artımı bu növ stansiyalarda nəzərdə tutulmuşdur. İstilik elektrik stansiyalarının özünə məxsus müsbət cəhətləri ilə yanaşı kəskin mənfi cəhətləri də mövcuddur ki, stansiyalar lap əvvəllər belə deyək ki, yaranan zaman ilk zamanlar bu nəzərə alınmamışdı. Nəzərə alınmamış və indi də onu büruzə verərək ətraf mühitini çirkləndirərək canlı aləmə olduqca mənfi təsir göstərir. Və
Belə ki, istilik elektrik stansiyanın tullantıları həm atmosfer havasını, həm də su hövzələrinin zərərli maddələrlə çirkləndirir. Daha doğrusu, Azər Enerji timsalında atmosferi üzü yanacaqlarla yanma məhsulu ilə çoxlu miqdarda bərk maddələr, kükürt və azot oksidləri, vanadium oksidi, karbon oksidi və karbon qazı atılır. Eyni zamanda atmosferin yanma məhsulu ilə nəzərə çarpan dərəcədə həm su buxarı, həm də atmosferə istilik atılır. Deməli, son 5 il ərzində araşdırmalar göstərilmişdi ki, bərk hissəciklərin miqdarı haradasa 54,6%, kükürt və vanadium oksidlərinin miqdarı isə 63%-ə qədər azalmışdı. Nəticədə isə də azot oksidlərinin miqdarı isə 12%-ə yaxın artmışdır. İndi isə növbəti bir ətraf mühiti çirkləndirən mənbəyə nəzər salaq. Bu, ən çox belə deyək, energetikadan sonra mən deyərdim ki, ikinci bir yer tutan nəqliyyat sahəsidir, xüsusən avtonəqliyyat. Avtonəqliyyatın ətraf mühitə təsirini nəzərdən keçirək, atmosferin çirklənmə mənbələrindən ən çox yayılmışı, belə deyək, avtomobil nəqliyyatıdır ki, avtomobillərin daxili yanma mühərrikləri atmosferi zərərli maddələrlə, məsələn, işlənmiş qazların tullantıları, karter qazları, yanacaq buxarları ilə çirkləndirirlər və onların tullantıları ilə çirkləndirirlər. Bu zaman zərərli tullantıların 90-95%-i biraz da çox işlənmiş qazların payına düşür ki, bunlar da mühitin, belə deyək, mühərrikin iş rejimindən asılı olaraq mürəkkəb tərkibli aerozollar hesab olunurlar. Avtomobil yanacağının elementar tərkibi karbon, hidrogen və az miqdarda oksigen, azot və kükürt təşkil edir. Atmosfer havası yanacaq üçün oksidləşdirici olub, əsasən azotdan və oksigendən ibarətdir. Əgər prosesdə ideal yanma gedirsə, bu zaman deməli karbodegen yanacağı ilə hava qarışının yanma məhsulu yalnız azot, karbon qazı və sudan ibarət olmalıdır. Real şəraitdə isə işlənmiş qazların tərkibi natamam yanma məhsullarından, məsələn, dəm qazından, yəni karbon 2 oksiddən, karbohidrogenlərdən, aldehidlərdən, sonra karbonun bərk hissəciklərindən, peroksid birləşmələrindən, hidrogen və oksigen qalıqlarından, azotun oksigenlə qarışığından və onların digər reaksiyalarından, həmçinin də burada digər maddələrin qeyri-üzü birləşmələrindən ibarət olur. İşlənmiş qazların tərkibində 280-ə yaxın komponent təyin olunmuşdur. Kimyəvi xassələrinin insan orqanizminə təsiri xarakterinə görə işlənmiş və karter qazlarının tərkibindəki maddələrin bir neçə qrupa ayırmaq olar. Bunlar toksik olmayan maddələr. Toksik olmayan maddələrə azot, oksigen, su buxarı və eləcə də karbon qazını misal göstərmək olar. Toksiki maddələr qrupuna isə dəm qazını, azot oksidləri, karbohidrogenləri və bir çox karbohidrogen qruplarını, o cümlədən parafinləri, aromatik karbohidrogenləri, alifinləri və s. misal göstərmək olar. Daha sonra isə aldehidlər və qurumu misal göstərmək olar ki, onlar da ətraf mühitə atılan tullantılardandır. Tərkibində kükürt olan yanacaqlar yandıqda qeyri-üzvü qazlar, yəni kükürt oksidləri, xüsusən kükürt 4 oksid və hidrogen sulfid əmələ gəlir. Polisiklik aromatik karbohidrogenlər xüsusi qrup təşkil edir ki, bunlar daha aktiv olan benzoprin birləşmələrinin əmələ gətirirlər və bunlar da konsergen maddələr olmaqla sistemdə iştirak edib və indikator rolunu oynayırlar. Etilləşmiş benzindən istifadə edildikdə isə
qurğuşunun toksik birləşmələri, eləcə də dioksin birləşmələri əmələ gəlir ki, bu da yanacağın natamam yanması nəticəsində dəm qazının əmələ gəlməsi ilə yekunlaşır. Benzinlə işləyən mühərriklərdə isə işləmiş qazların əsas toksiki karbohidrogenləri dəm qazı və deməli karbohidrogenlər, azot oksidləri və qurğuşun birləşmələri, dizellərdə isə dizel nəqliyyat növündə isə azot oksidləri və qurumdur. Qara və əlvan metallurgiyanın ətraf mühitə təsirinə də baxaq. Yenə biz əvvəlki mənbələr kimi qara və əlvan metallurgiyada da ətraf mühitə ekoloji böyük təsir göstərir. Yəni metallurgiya müəssisələri də ətraf mühiti aerozollarla çirklənməsinin əsas mənbələrindən biri hesab olunur. Belə ki, polad əritmə zavodlarının tərkibində kiçik ölçülü dəmir oksidi, haradasa bunların ölçüləri 0,1 mikrometrə bərabər olan hissəciklər qırmızı tüstü şəklində atmosferə tullantı kimi atılırlar. Əlvan metallurgiyada isə sink, qalay, alminum, mis istehsalı ətraf mühiti aerozolla çirklənməsində mühüm rol oynayırlar. Sənaye mərkəzlərinin yaxınlığında çökmüş toz çiçəklərində çoxlu minerallar, o cümlədən kvars, kvasit, gips, çöl şifatı, azbest aşkar olunmuşdu ki, bunların içərisində də azbest canlı orqanizmlər üçün xüsusilə təhlükəlidir. Bu mineralın cüzi bir hissəsi tənəffüs yolları vasitəsilə ağciyərə düşdükdə onlar ciddi sürətdə ağciyəri zədələyir və fəsadlar əmələ gətirir. Müəyyən olunmuşdur ki, sənaye mərkəzlərində düşən toz hissəciklərin 20% dəmir oksidi, 15% silikatlar, 5% isə qurum təşkil edir. Az miqdarda bu tozun tərkibində mangan, molibden, sürmə və bəzi hallarda isə çox zəhərli olan selen və tellur birləşmələri müəyyən olunmuşdur. Alüminium zavodlarından əlavə bu maddələrlə çirklənmə mənbələri, demək olar ki, fosfor gübrələri və kərpiç istehsalı müəssisələrində baş verir. Belə ki, məsələn, müəyyən olunmuşdur ki, 1 ton fosfor istehsalında atmosferə 100 qram klor birləşmələri atılır. Və həmçinin araşdırmalar göstərmiş ki, atmosferdə aerozollar kəmiyyətcə miqdarı böyük hədd daxilində dəyişir. Belə ki, bu qiymət təmiz atmosferdə 10^7 kub metrdən, çirklənmiş sənaye mərkəzində isə 2^10^9 kub metr göstəricisinə kimi dəyişir. Bu, kifayət qədər böyük bir rəqəmdir. Ətraf mühiti çirkləndirən aerozollar içərisində quruşun xüsusi yer tutur. Bu, bir tərəfdən onunla izah olunur ki, müasir sənayenin quruluşuna olan tələbatı ildən ilə artır. Təkcə akkumulyator istehsalına bütün dünyada istehsal olunan quruluşunun 1/3 sərf olunur. Benzinin tərkibində oktan ədədini qaldırmaq üçün ona quruluşun, yəni tetraetil əlavə edilir. Quruluşun tetraetilə əlavə edilir. Hər bir avtomobildən il ərzində atmosferə orta hesabla 1 kilograma yaxın quruluşun aerozolu buraxılır. Digər tərəfdən isə bu metal çox zəhərli olduğu üçün daha diqqətlə və hər tərəfli öyrənilməyə ehtiyacı vardır. Çuğunun əridilməsi və ondan polad istehsalı zamanı atmosferə müxtəlif qazlar atılır. Məsələn, 1 ton polad istehsalı zamanı havaya 4,5 kg toz, 2,7 kg kükürt qazı, 0,1 kg mangan atılır. Domna qazlarından başqa atmosferdə həm də az miqdarda da arsen, fosfor, qurğuşun, civə və nadir metalların buxarları, sürmə və qətranı maddələr atılır. Deməli, marten və polad əridən sexlərin tullantıları da atmosferi xeyli çirkləndirirlər. Polad əriyən zaman həm də metalın buxarı, şılaq və metal oksidləri və qazlar ayrılır ki, bunlar da ətraf mühiti çirkləndirir. Marten peçlərinin tozunun əsas hissəsi, biz bilirik ki, dəmir üç oksid və alüminium üç oksiddir.
Məsələn, 1 ton martin poladının əridilməsi prosesində, 3000-4000 kub metr qaz ayrılır ki, onların tərkibində də tozun qatılığı, demək olar ki, 1 kub metr havada 0,5 qrama yaxın olur. Metalın ərimə zonasında deməli oksigen zonasına oksigen verildikdə isə bu əmələ gələn toz qaz qarışığı dəfələrlə çoxalaraq deməli 1 kub metr havada 15-52 qrama çatır. Müasir qara metallurgiya zavodlarının çoxunda kömürün deməli kokslaşdırılması sobaları vardır ki, bu koks kimyəvi istehsalı zamanı atmosfer havasının tozla və uçucu birləşmələrin qarışığı ilə çirklənir. Bu iş rejiminin bunların iş rejiminə nəzər yetirdikdə görərik ki, 1 milyon ton polad istehsalı zamanı atmosferə 75 min ton kükürd oksidləri, xüsusən kükürd dioksidi atılır. Hər deməli 1000 ton mis priti emalından isə atmosferə 600 ton sulfid anhidridi tullanır. Gil, torpaq, alüminium oksid və oksid, alüminium oksid, mis qurğuşun, qalay, sink, nikel və digər metalların peşdə istehsalı zamanı metalların burada əriməsi zamanı, materialların yüklənməsi, boşaldılması zamanı quruducu aqreqatlarda deyək ki, açıq ambarlarda zərərli maddələr əmələ gəlir ki, bu əlvan metallurgiya atmosfer havasının əsasən kükürd anhidridi təxminən bu 75% təşkil edir, karbon qazı 10,5% və tozla çirklənir. Biz ətraf mühiti çirkləndirən müəssisələrdən biri tikinti materialları müəssisələrinin ətraf mühitə təsiridir ki, biz ona nəzər salaq. Yəni, tikinti müəssisələrinin sənayesi dedikdə bunu əsasən 3 hissəyə bölürlər. Yəni, burada təbii tikinti materialları nəzərdə tutulur. Sonra tökmə materialları, bir də konstruksiya materialları. Təbii tökmə materialları dedikdə buraya qum, daş, çıngıl, mərmər və s. aiddir. Tökmə materiallarda isə simint, əhəng, gips və s. Konstruksiya materiallarında isə dəmir və betonlar və bunlardan hazırlanmış digər divar materialları, panellər, digər konstruksiya materialları bura aiddir. Tikinti sənayesi əsasən Abşeronda geniş inkişaf edir ki, burada da daş, şüşə, tikintiyə yararlı qum, keramika ehtiyatları mövcud olduğuna görə bu sənaye Abşeron yarımadasında xüsusən inkişaf edir. Məsələn, Qaradağda, Güzdəkdə, Şüvələndə isə daş karxanalarının olması, burada mişar daşları istehsal olunur ki, orada da, məsələn, Qaradağda sement istehsal zavodu mövcud və fəaliyyət göstərir. Həmçinin Bakıda dəmir beton materialları istehsalı zavodu, sonra şifer, azbest, kərpiç materialları zavodu mövcuddur ki, bunlar da ətraf mühitə mənfi təsir edirlər. Tikinti materialların istehsalında deməli, istehsal həcminə görə ikinci yer tutan Gəncə-Qazax iqtisadi zonası aid edilir. Belə ki, Gəncədə də tikinti üzrə, tikinti sənayesi durmadan inkişaf edir, tikinti kombinatları mövcuddur, fəaliyyət göstərir. Sonra Qazaxda dəmir beton, Daşkəsən və Tovuzda isə geniş çeşitli tikinti materialları, filizlər, kombinatlar fəaliyyət göstərir və hal-hazırda da işləyir. Üçüncü yerdə isə Mingəçevir Şəki zavodu tutur ki, burada da Mingəçevirdə dəmir beton, Şəki, Zakatala və Yevlaqda isə kərpiç, saxsı, əhəng, gips istehsal olunur. Dördüncü yerdə isə bu biz deməli bizə Qarabağın iqtisadi əraziyə aiddir ki, məsələn vaxtilə orada da deməli dəmir daş belə deyək, daş və dəmir beton istehsal olunurdu. İnşallah həmin o istehsallar yenidən bərpa olunacaq.
Sonuncu yerdə isə Naxçıvanda, burada Naxçıvanda Şüşə zavodu mövcuddur ki, ondan da atmosferə, ətraf mühitə demək olar ki, istənilən qədər, bəlkə xoşa gəlməyən miqdarda tullantılar atılmaqdadır. Qeyd etmək lazımdır ki, ölkə üzrə hər il tikinti materialları istehsalında istifadə olunan xam malın bütün əsas komponentləri daxil olmaqla 3 milyard ton tullantı əmələ gəlir ki, onların da yalnız 6-7% demək olar ki, istifadə olunur. Və əksəriyyəti isə, yəni alınan o tikinti materiallarından alınan tullantıların əksəriyyəti isə ərazilərin planlaşdırılması, yolların doldurulması, daha az miqdarda tikinti keramika və digər tikinti materialları kimi istifadə olunur və sənayedə bunlardan yenə də səmərəli istifadə olunur. Növbəti bizim bir istehsal sahəmiz, daha doğrusu ətraf mühitə mənfi təsir göstərən çirkləndirici mənbələrdən biri də neft və neft kimya istehsal sahələrinin ətraf mühitə təsiridir ki, neft və qaz yataqlarının işlənməsi ilə əlaqədar dənizdə və quruda kəşfiyyat, hasilat və nəqliyyətmə zamanı baş verən neft dağılmaları ətraf mühiti çirkləndirən sahələrdən biri hesab olunur. Ölkəmizin xüsusilə Abşeron yarımadasının Xəzər dənizinin Azərbaycana aid olan sektorunda zəngin neft-qaz ehtiyatına malik olması kiçik bir ərazinin güclü yanacaq energetika kompleksinin inkişafına səbəb olmuşdur. Baxmayaraq ki, bu geniş, belə deyək, böyük bir maşdabda istehsal kompleksidir, ancaq həmin sənaye müəssisələrində çoxu Bakı və Sumqayıt şəhərində cəmləşir və onlar da ətraf mühitə kifayət qədər zərərli maddələr, tullantılar atırlar. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində neftin çıxarılmasında, torpaq anbarlarına yığılmasında, daşınmasında, emalında istifadə olan primitiv texnologiyalar keçmiş seri dövründə isə neft istehsalının ətraf mühiti qorunmasından üstün tutulması demək idi. Belə ki, Abşeron yarımadasının torpaqların neftlə çirklənməsinə və nəticədə səbəb olmuşdu. Torpaqlarla yanaşı bir çox təbii göllər və gölməçələr, neft quyularının da tullantı suları və qazma məhsulları ilə çirkləndiricilər həmin o əraziləri ölü vəziyyətinə salmışdılar. Hazırda Abşeron yarımadasının təxminən 20-22 min hektara yaxın ərazisi müxtəlif tullantılarla neft və neft məhsulları ilə məişət və sənaye tikinti və digər tullantılarla çirklənmişdir. Bu da yarımadanın ümumi torpaqlarının təxminən 10%-ni təşkil edir. Torpaqların çirklənmə dərəcəsi deməli 1-2%-dən 30-40%-ə qədər, dərinliyi isə, yəni torpağın dərinliyi isə 2-3 metrə qədər və daha çox təşkil edir. Yəni bu çirklənmiş torpaqlardan söhbət gedir. Belə vəziyyətin yaranması həmçinin təbii ehtiyatlardan istifadə edilərkən böyük itkilərə yol verilməsinə səbəb olur. Bəzi neft yataqlarının üst qatı səmt qazı ilə örtülü olur. Belə hallarda yüksək təzyiq altında olan qazların başqa yerdə maili quyu qazaraq nasos qoymadan, nasosdan istifadə etmədən qazın təzyiqi ilə neft çıxarılır. Bu qayda olaraq, bu qayda isə deməli, neftin çıxararkən onun tərkibində 3-5% həll olmuş qazlar olur ki, bunlar həmin qazların da sonra yenidən işlənməsi bir problem kimi qarşıda dayanır. Neft şlamları duzlu su ilə çökdürülərək açıq bunkerlərə tökülür. Bu isə bunkerlərdə ay ərzində ətraf mühitə iyili qaz, neft belə deyə buxarlandıraraq ekoloji gərginlik yaradır. Neftin nəqli zamanı bəzən bunlar korroziyadan deşilir, həmin borular və yerə tökülür. Həmçinin nefti daşıyan tankerlər, neft daşıyan tankerlərin deşilməsi ilə həmin o neftin bir hissəsinin dənizə okeanlara tökülür.
Hal-hazırda deməli ətraf mühitə bunların hamısı zərərli təsir göstərir və demək olar ki, neft çıxarma zamanı bunun və bunların bəzi hissələrinin ki, hansı ki yuxarıda qeyd eləmişdik ki, həmin onların aparatda qalan hissəsini tamamilə prosesdən çıxartmaq üçün bundan əlavə qoyularaq neft çıxarma artırmaq üçün isə orada yapışıb qalan neft məhsullarını mineral maddələrdən ayırmaq üçün quyuya ağır səthi aktiv maddələr qarışığı tökülür. Ki sonra isə neftlə birlikdə bu qarışıq deməli sistemdən çıxarılır və neftdən təmizlənir. Bu zaman yerin səthində bərk hissəciklər, mineral maddələr də həmçinin bu neftlə bərabər çıxarılır. Bundan sonra isə mineral qarışıqlar yuyulub, təmizlənir. Bununla xeyli miqdarda neft ilə axıntı suları əmələ gətirir. Beləliklə, neft çıxarma prosesində ətraf mühit, hava, su hövzələri və torpaq təbəqəsi xeyli dərəcədə çirklənir. Suya tökülən hər bir ton neft, demək olar ki, 12 kvadrat kilometr su səthində bir neçə həftə qalan təbəqə əmələ gətirir ki, bu təbəqə də deməli oksigen həmin okeanlarda, dənizlərdə oksigen mübadiləsini pozur və bu mübadilə pozluğundan da ki, sudakı canlıların məhv olmasına səbəb olur. 1990-cı il məlumatlarına görə Azərbaycandakı neft ayırma zavodlarında ildə 20 milyon ton neft emal olunurdu. Bu zavodların təkcə məşəl borularında yandırılan zərərli qazların yanmasından atmosferi ildə 1000 tonlarla kükürt qazı, azot oksidləri, katalizator tozu, mexaniki qarışıqlar, dəm qazı, karbon qazı və digər bu kimi maddələr atmosferə, ətraf mühitə atılırdı. Bu zavodlardan xam və qurudulmuş belə deyək, neft emal prosesindən əvvəl Klaus metodu ilə və yüksək təzyiq və temperaturda hidrogensizləşdirmək və hidrogenləşdirmək və sulfitsizləşdirmək prosesi aparılır. Bu da aşağıdakı sxemdə aydın göstərilir. Kükürdün neftin tərkibindən ayrılması katalitik reform prosesinin əmələ gəlməsi ilə kükürt qazı, yəni kükürt 4 oksid aparatları korroziya uğramasına səbəb olur. Bir sözlə, deməli, neftin tərkibində olan kükürt və kükürt qazları onda baş verən orada tutumlarda, yəni aparatlarda müəyyən müddətdən sonra korroziya yaranmasına səbəb olur. Eyni zamanda neft ayırma prosesində çoxlu miqdarda şlam olur. Şlamın tərkibi nədir? Şlamın tərkibi 45-50% neft, 50-55% isə duzlu sudan ibarətdir. Bundan əlavə zavodda müxtəlif məqsədlər üçün bax bu dediyimiz tərkibdən istifadə edilir və neft iyli suyun tərkibində təqribən 1,4% neft olur. Tərkibinə 40-45% olan deməli şlam xüsusi ayrılmış beton, tökülmüş, hidrofoblaşmış quyularda uzun müddət saxlanılır və bunun nəticəsində də üst hissəyə neft fraksiyası qalxmağa başlayır. Təqribən 6 aydan sonra üst hissədə, yəni həmin o fraksiyanın üst hissəsində neft fraksiyası yalnız neftin özü 60-70% təşkil edir. Bu qarışıq sobalarda yandırmaq üçün və bəzi başqa belə deyək, buna uyğun proseslərdə istifadə olunur. Lakin şlam uzun müddət qaldıqda, uzun müddətdə bu saxlanıldıqda ətraf mühitə neft iyili qoxular yayılır və ətraf mühitin çirklənməsinə səbəb olur. Bundan başqa zavodlarda alınan 100 min tonlarla neft və onun neftin iyili suyunun tərkibində 1,4% neft, bunun bir hissəsinin tərkibində biogen elementlər, məsələn, əsasən burada hansılarda azotdur, fosfordur, kaliumdur olan bu məişət suları ilə qarışaraq aktiv lillə bu emal edilərək zərərsizləşdirilir. Neft iyili suyun bir hissəsi isə təmizlənmədən dənizə axıdılır.
İldə zavoddan məşəl borularından atmosferə 786 tona yaxın, 786 tona yaxın, belə deyək ki, məşəl 786 tona yaxın kükürt qazı və 410 ton azot oksidləri atmosferə buraxılır ki, bu qazlar da günəşdən gələn ultrabənövşəyi şüaların deməyə o təsirindən havada oksidləşərək maksimum valentlikdə oksidləşir. Yəni kükürt oksidləri, azot oksidləri oksidləşərək bunlar nəyə çevrilir? Sulfat və sulfit turşularına, sulfat və nitrat turşularına çevrilir. Həmin o çevrilmə prosesləri, həmin reaksiyalar da burada göstərilmişdir. Əmələ gələn azot oksidi, prosesdən əmələ gələn azot oksidi yenidən oksidləşərək nəticədə nitrat turşusu əmələ gətirir. Bu turşular isə, əmələ gəlmiş bu turşular isə turş yağışlar şəklində yerə tökülür və onlar da binaların üst hissəsinin, səthinin körlanmasına, bizim abidələrimizin körlanmasına, tikililərin belə deyək, xarici mühitdən aşınmasına, binaların üstünə tökülərək tamamilə onların bəzi yerlərinin korroziya uğramasına səbəb olur. Və növbəti biz kimya sənayesinin ətraf mühiti təsirinə baxaq ki, kimya sənayesi ətraf mühitə necə təsir edir? Biz bilirik ki, insanın təsərrüfat fəaliyyəti üçün mühitə əvəz olunmaz birləşmələr. Deməli, hansı ki bunlar ətraf mühitə, insanlara, ekologiyaya mənfi təsir göstərir. Bu maddələr atılır. Nəticədə isə insanın öz həyatı üçün zərəri olan, keyfiyyəti aşağı zərəri olan maddələr, belə deyək ki, onların keyfiyyəti aşağı düşür. Mühitdə, torpaqda bəzi dəyişikliklər baş verir ki, atmosfer hidrosferi çirkləndiriciləri, torpaqları dağıdır, genofond kasıblaşır, insanların səhhəti pisləşir və ekoloji problemlər yaranır. Alimlərin hesablamalarına görə, fikirlərinə görə əsas ətraf mühiti çirkləndirən mənbələrdən, deyək, maddələrdən kimyəvi maddələrlə çirklənmə ətraf mühitin kimyəvi maddələrlə çirklənməsidir, sonra meşələrin qırılması, azalmasıdır, ondan sonra dənizlərin neftlə çirklənməsidir, bundan başqa atmosferdə karbon qazının durmadan qatlığını artması və bu günləri qlobal istiləşməyə ki səbəb olur, panik effektinin yaranmasına səbəb olur, sonra təbiətdə olan vəhşi heyvanların tədricən ovlanması, məhv olması, yox olması, bunların hamısı, belə deyək, ekoloji problemlər yaradır. O cümlədən torpaqların dağılması, deqradasiya uğradılması və bunlar kimya sənayesinin ümumiyyətlə ətraf mühitə vurulan zərərlərdən biridir. Qeyd etmək lazımdır ki, antropogen çirklənmələrin qiymətləndirilməsində buraxılan hədd, ölçü vahidləri, mütləq və şərti hesablamalar və s. yekdil yanaşma mövcud deyildir. Bu onunla əlaqədərdir ki, son dövrlərdə daha çox stres indeks adlanan yanaşma sisteminə üstünlük verilmişdir ki, burada da həm ətraf mühitə daxil olan zərərli maddələrin həcmi, həm də onların təbiətə zərərli təsir dərəcəsi eyni zamanda insan və onun təsərrüfat fəaliyyətinin obyektini nəzərə alınır. Beləliklə mövcud olan ətraf mühitin problemləri planetdə mühitin dəyişməsinə, torpağın dağılmasına, atmosfer və hidrosferin çirklənməsinə, insanların sağlamlığının pisləşməsinə gətirib çıxara bilir. Biz bugünkü mövzumuzda demək olar ki, ətraf mühitdə olan çirkləndiricilər, onların təsnifatı, çirkləndiricilərin mənbələri və onların bugün planetimizə, ətraf mühitimizə vurduğu zərərdən və onların yaranma səbəblərindən danışdıq. Biz insanların qarşısında yəni nə qədər elm-texnika inkişaf edir, nə qədər sivilizasiya artırsa da bir o qədər biz çalışmalıyıq ki, ekoloji tarazlıq pozulmasın, ətraf mühitin ekoloji harmoniya pozulmasın və bunlar gələcəkdə bir aktual problem kimi elə bugün də, keçmişdə də, gələcəkdə də bəşər övladının qarşısında həllini gözləyən bir məsələ kimi durur. Hələlik bugün sağ ol deyirəm sizə, növbəti video dərslərdə görüşənə dək.